Bugün kommunizm haqqında danışacağıq. Tarix videolarında bu haqda çox danışmışıq. İndi isə kommunizm anlayışını izah edəcəm. Kommunizmi daha yaxşı anlamaq üçün bura bir dairə çəkəcəm. Kapitalizmdən başlayaq. Ümumi baxış edəcəyik. Bu mövzuda nəhəng elmi işlər yazmaq olar. Kapitalizmdən sosializmə, sosializmdən də kommunizmə keçid edəcəyik. Müasir kommunizm anlayışı Karl Marx və Vladimir Lenin'in adları ilə bağlıdır. Karl Marx Alman filosofudur. 1800-cü illərdə o, Kommunist Manifesti adlı əsərində kommunizm fəlsəfəsi haqqında fikirlər irəli sürmüşdür. Bolşevik inqilabına rəhbərlik edən və Sovet İttifaqının qurucusu olan Lenin isə Karl Marx'ın düşüncələrini həyata keçirən ilk insan olmuşdur. Bugün kommunist olaraq tanıdığımız ölkələr də Vladimir Lenin'in siyaset modelini izlemiştir. Bu haqda birazdan danışacağıq. Lakin ilk olarak bu anlayışlar arasındaki fəlsəfi fərqlər haqqında danışaq. Karl Marx kommunizmi inkişaf olarak görürdü. Kapitalizmdən sosializmə, sosializmdən də kommunizmə aparan bir inkişaf növü. Karl Marx kapitalizmin əsas nöqtəsi olarak bir şəxsin özel mülk hüququna sahib olmasını göstərirdi. Bu, kapitalizmin əsas xarakteristikasıdır. Müasir dünyamız bu şəkildə inkişaf etmişdir. Karl Marx kapitalizmin əsas problemini özəl mülkün istənilən təbii resursun bir əldə cəmlənməsində görürdü. Kapital dedikdə bir torpaq, fabrik, özəl mülk və ya istənilən təbii resurs nəzərdə tutulur. Burada diaqram çəkirəm. Deyək ki, bir şəxsin kapitalı var. Bu kapital fabrik və ya kiçik torpaq ola bilər. Deyək ki, bu torpaqdır. Bir şəxs bir torpaq sahibi olur, digərlərindən daha çox mülkə yiyələnir. Beləliklə, mülksüz qalan nə qədər insan yaranır? Onların da mülkə ehtiyacı var. Lakin, birinci şəxs bütün torpaqları sahiblənir və digər insanlar da ona işləmək məcburiyyətində qalırlar. Karl Marx qeyd edir ki, mülkün böyük hissəsinə sahib olan şəxs heç nəyi olmayan şəxsləri çox kiçik maaşla işlədə bilir. Əməkdən gələn əlavə gəlirlər də işçilərə deyil, mülk sahibinə çatır. İşçilər isə maaşın artırılmasını tələb edə bilmir. Çünki mülk sahibinin torpağında və ya fermasında işləmək üçün yüksək rəqabət var. Bəlkə də rəqabət bu qədər yüksək olmasaydı, işçilər kapitallarını böyüdüb, inkişaf etdirərək öz maaşlarını artıra bilərdilər. Beləliklə də, öz kapitallarını toplamış olardılar. Öz kiçik bizneslərinə başlaya bilərdilər. Lakin bu məsələlər haqqında çox az düşünülürdü. Reallıq budur. Bunları Karl Marx'ın baxış bucağını müdafiə etmək üçün demirik. Lakin 1800-cü ildə sənaye inqilabı baş verdi. Mark Twain bu periodu qızıla bürünmüş dövr olaraq adlandırırdı. Böyük kapitala sahib olan sənayeçilər sadə işçilərdən daha çox imkanlara sahib idilər. Karl Marx kapitalizmi bu şəkildə izah edir. Əgər bir şəxsin böyük kapitalı və işçiləri varsa, o, gəlirin böyük hissəsini özünə götürə bilir. Bu sistem mülk sahibinin böyük gəlirlər əldə etməsini təmin edir. Beləliklə, işçiləri az maaşla işlədərək böyük gəlir qazanır. Böyük gəlir qazanaraq isə kapitalını və gücünü böyüdür. İşçilər isə hər zaman az gəlirə işləyirlər və gəlirlərini artıra bilmirlər. Karl Marx'a görə, İşçilər bu vəziyyətə qarşı çıxdıqları halda inkişaf baş verə bilər. Onlar birləşib az maaşa razı olmadıqlarını, yalnız daha yaxşı iş şəraiti ilə təmin olunduqları halda işləyəcəklərini bildirməlidirlər. Bu tip həmkarlar ittifaqları sosializmi izah edir. Sosializmin əsas xüsusiyyətlərindən biri Karl Marx'ın var dövlətin bir əldə cəmlənməsinə qarşı olmasıdır. Mülkün böyük hissəsinin bir şəxsin əlində cəmlənməsinin səbəbi yenilikçi yanaşma və ya yaxşı idarə etmə bacarıqları ola bilər. Marksistlər kapital sahiblərini çox bəyənməsələr də, mülk sahiblərinin çox yaxşı idarə etmə və təşkil etmə bacarıqları var idi. Əsas problem mülkün nəsildən nəslə, atadan oğula, valideyindən övlada miras olaraq qalmasıydı. Bu, meritokratiya deyil, sadəcə nəsildən nəslə keçən var dövlətdir. Bu problem Avropada baş vermişdir. Fransız inqilabı dövründə də belə idi. Mülk miras olaraq nəsildən nəslə keçirdi və yüksək rəqabətə baxmayaraq, var dövlətin idarə etmənin böyük hissəsi bir şəxsin əlində cəmlənirdi. Bir çox insan isə mülksüz qalıb, mülk sahibinə işləmək məcburiyyətində idi.
İnqilabların baş vermə səbəblərindən biri bu idi. Sosializmin əsas prinsiplərindən biri də mülkün yenidən paylanması idi. Mülkün yenidən paylanması. Sosializmdə də şəxsi mülkə sahib ola bilərsiniz. Lakin bu halda dövlət çox böyük rol oynayır. Dövlətin əsas missiyası mülkün yenidən paylanmasını həyata keçirməkdir. Dövlət əsas sənaye mənbələrinə sahib olur. Böyük sənaye mülkləri dövlətin mülkünə çevrilir və ya kommunistlərin dediyi kimi insanlar arasında bərabər şəkildə paylanılır. Mülk yalnız bir neçə şəxsin əlində cəmlənmir. Bölgü bu şəkildə davamlı olaraq aparıldığında kommunist dövlət dediyimiz anlayışa gəlirik. Nəzərə olaraq, kommunist dövlətdə siniflər mövcud deyil. Karl Marx'a görə, sinifsiz cəmiyyət təsəvvür etmək olduqca çətindir. Kapitalizm sistemində sözsüz ki, siniflər mövcuddur. Mülk sahibi, işçilər, bunların hamısı sinfin bir hissəsidir və bir-birindən olduqca fərqlənir. Kapitalizmdə bir işçinin gəlirini artıraraq mülkünü böyütməsini təsəvvür etmək çox çətindir. Lakin münaqişələr sosializmə gətirib çıxarır və sinifsiz bir cəmiyyət yaratmağı hədəfləyir. Sosialist cəmiyyətində hər kəs bərabərdir, hər kəs eyni dərəcədə mülkə sahibdir və mülkün necə paylanılması haqqında da bərabər qərar verilir. Sinif sistemi isə mövcud deyil. Buna görə də Karl Marx bu sistemi təsəvvür etməkdə çətinlik çəkirdi. Bu sistem Vladimir Leninin gələnə qədər tam müəyyənləşməmişdir. Müasir dünyamızda kommunizm kimi baxdığımız sistemi bir çox insan Marxist, Leninist sistemi adlandırır. Bəzən isə bu anlayışlar bir-birini əvəz edə də bilər. Marksizm dedikdə, hər kəsin bərabər olduğu, istədiyi kimi davrandığı utopik bir sistem nəzərdə tutulur. Marksizm sistemi bolluq içində yaşayan bir cəmiyyət qurmaq istəyir. Bu sistemə görə, hər kəs istənilən vaxtda istədiyini ala bilməlidir. Lakin əlbəttə ki, bu utopik bir sistemdir. Utopiya dedikdə, siniflərin mövcud olmadığı, hər kəsin bərabər olduğu ideal cəmiyyət nəzərdə tutulur. Utopiyanı qeyri, real kimi də anlaya bilərik. Əslində, negativ yanaşmasaq, bəlkə də bir gün bu sistemdə həqiqət ola bilər. Kim bilir, bəlkə də bir gün utopik hesab etdiyimiz bu cəmiyyət real olacaq. Leninizm, kommunizmin praktik bir forması hesab olunur. 1917-ci ildə Rusiya imperiyasında Bolşevik inqilabı baş verir və Sovet İttifaqı yaranır. Bu dövlət kommunizm ideyası əsasında idarə olunmalıydı. Leninist ideyası demokratiya ideyası ilə toqquşur. Ona görə də partiya sisteminə ehtiyac yaranır. Marksist, Leninist ideologiyasında buna avantqard siyasi qüvvə adı verilir. Rəhbərlik edən partiya avantqard adlandırılır. Avantqard partiyasının məqsədi inqilab dövlət yaradaraq cəmiyyəti idarə etmək idi. Bu rəhbərlik cəmiyyəti kapitalizmdən sosializmə, sosializmdən də kommunizmə gətirəcəkdir. Leninin dövlətində avantqard adlı partiya yaranır. Bu partiyaya adətən kommunist partiyası da deyilir. Bu partiya həmişə bir növ inqilab rejimində olur və gələcəyin dövlətini qurmağa çalışır. Ona görə də marksizm və leninizm haqqında bəhs edərkən tək iqtisadiyyatdan deyil, həmçinin partiya sistemi haqqında da danışmaq lazımdır. Bu, yeganə dominant partiya insanların maraqları çərçivəsində qərarlar verir. Lakin sual yaranır ki, bu partiyanın həqiqətən insanların maraqları haqqında məlumatı var? Tək partiyalı sistemdə bölgünün düzgün aparılmasını, rüşvətin olmamasını anlamaq necə mümkündür? Buna bir nümunə olaraq, Çin Respublikasının ən böyük Kommunist Partiyasına nəzər salaq. Kommunist Partiyası tərəfindən idarə edildiyinə baxmayaraq, iqtisadiyyat baxımından kommunist sayılmaya bilərdi. Bu xəttin üzərinə demokratik, buraya isə avtoritar yazıram. Bu anlayışları qarışdıra bilərsiniz. Digər videolarda onların fərqi haqqında da danışacağam. Totalitarizm, avtoritarizmin biraz daha şiddətli formasıdır. Bu sistemdə bütün idarəçilik yalnız bir neçə insanın əlindədir. O qədər də demokratik bir sistem deyil. Bu rəsimdə kapitalizmi, sosializmi və kommunizmi görə bilərsiniz. Buraya da ABŞ yazıram. ABŞ-da da sosializm elementlərini görə bilərik. Əmək ittifaqları mövcuddur. Bütün sistemi onlar idarə etmir. Əmək ittifaqlarından kənar işləyən insanlar da var. Bu da əmək bölgüsünün elementlərindən biridir. Miras vergiləri mövcuddur. Lakin özəl mülk miras olaraq keçə bilir. Təhlükəsizlik sistemi, tibbi yardım, sosial təmin xidmətləri var. Bunlar sosializmin elementlərindəndir. Buraya da SSR yazacağım. Qeyd edim ki,
Muhasip Rusiyanı deyil, SSR'i nəzərdə tuturan Rusiyanı da buraya yazaq. Rusiyada hal-hazırda təhlükəsizlik sistemi, iqtisadiyyat və digər sahələr inkişaf edir. Lakin zənginlik baxımından insanlar arasında çox böyük fərq var. Bir maraqlı məqamda Çin Respublikasına nəzər saldığımızda müşahidə olunur. Çin Respublikası Komünist Respublika olaraq tanınır. Lakin bir çox məqamlarda kapitalist tərəflərinin də olduğunu görə bilirik. Məsələn, güclü mülk paylanılması təşkil olunmayıb. Bu ölkənin demokratiya sistemini digər ölkələrlə müqayisə etmək olar. Çini də buraya qeyd edə bilərik. Bir az daha kapitalist ölkə sayıla bilər. Əmək haqqında çox güclü qanunları olmasa belə, dövlət torpaqların böyük hissəsi üzərində idarə etmə gücünə sahibdir. Ona görə bütün bu diapazonu əhatə edir. Buraya da Çin yazaq. Çin çox vaxt komünist ölkə adlandırılsa da, kapitalist elementlərini də görə bilərik. Lakin Leninizmdəki kimi onların da bir dominant partiyası var. Ona görə də Leninizmlə ortaq cəhətləri var. Bu mənada komünist yönümlü adlandırıla bilər. Ümid edirəm, danışdıqlarım bu qarışıq mövzuya aydınlıq gətirməyə kömək oldu.